Sən bu müsahibəni verməklə özünə pislik eləmişsən. Mən heç kimə pislik eləmək niyyətim olmayıb. Dəfələrlə bir ildir mən sizə müraciət edirəm ki, məni işlə təmin edin. Cəbrayıl rayonu sakini, ehtiyatda olan baş leytenant Nemət Şahverdiyev, rayon icra başçısı Kamal Həsənovun ona qarşı olan qanunsuz hərəkətlərinin hələ də davam etdiyini deyir. Belə ki, keçən şikayətində də bildirdiyi kimi, o icra başçısından işlə təmin olunmasını istəsə də, şikayətçiyə yerli icra orqanından birmənalı olaraq deyilib ki, o, icra başçısının keçmiş müdiri Elman Rüstəmovu tənqid etdiyinə görə ona iş verilməyəcək. Ətraflı şikayətçinin özündən dinləyir. Salam, hörmətli Kanal 10 TV. Mənim yenə şikayətim Cəbrayıl icra başçısındandır. Cəbrayıl icra başçısı haqqında keçən dəfəki müsahibəmə görə məni çağırdılar Cəbrayıl icra hakimiyyətinə. İcra başçısının birinci müavini Tapdıq Nəsirov mənimlə bir xeyli söhbət etdi. O mənə dedi ki, sən bu müsahibəni verməklə özünə pislik eləmişsən. Dedim mən hansı pislik eləmişəm. Mən heç kimə pislik eləmək niyyətim olmayıb. Dəfələrlə bir ildir mən sizə müraciət edirəm ki, məni işlə təmin edin. Əslində çox şey istəmirəm. Məktəblərin birində hərbi hazırlıq müəllimi olmaq istədiyimi bildirdim. Çünki mən ehtiyatda olan baş leytenantam vətən müharibəsini yaşamış. İki dəfə Füzuli və Şuşada yaralanmış, Prezidentimizin sərəncamı 4 medalla təltif olunmuş zabitəm və bugün Azərbaycana yararlı əskərlərin hazırlanması üçün orta məktəblərin birində hərbi hazırlıq müəllimi kimi təsdiq edilməliyəm. Ancaq təəssüf ki, Kamal Həsənov həmişə mənə qarşı çıxmışdır. Cəbrayıl təşkilatının müdürü Zamiq müəllim dəfələrlə mənə hərbi hazırlıq müəllimi təyin etmək istəsə də Füzuli saatlı və Sabirabad rayonlarında baxmayaq ki, mən biləsəvə ərəsində Cəbrayıl Köçkün qəsəbəsində yaşayıram. Ancaq o dedi, Sabirabad və saatlıda boş yerim var. Dedim, mənim üçün problem yoxdur. Mən həftədə 2-3 dəfə gedərəm saatlı Sabirabada. Ancaq icra başçısı yenə Zamiq müəllimə təsir edərək buna qarşı çıxmışdır. Çünki Zamiq müəllim mənə deyəndə gələn həftə gəl sən əmrini verim. Getmişəm, Zamiq orada olmayıb iş yerində, zəng eləmişəm, haradasız, deyib Nemət, mən sənə iş verə bilmirəm. Demişəm səbəbinə, deyib mənə sual vermə. Başa düşmüşəm ki, yenə də Kamal Həsənov öz qeyri-qanuni veto hüququndan istifadə edərək mənim işlə təmin olunmağıma qarşı çıxıbdır. Keçən müsahibəmdə demişəm, o nəyə görə mənə qarşı belə aqressiya nümayiş etdirir. Onun ağsaqqal olan, onu icra başçısı gəlməsinə vəsilə olan Elman Rüstəmova irad bildirməyim olubdur ki, cənab prezident Şuşada Elman Rüstəmovun bank dikməsini ikrahla qarşılamışdı. Mən də Elman Rüstəmova bir Cəbrayıl kimi irad bildirmişdim ki, sən Şuşada bank dikməyə nə ehtiyac var, apar o pulu şəhid ailələrinə və müalicəsini davam etdirmək iqtidarında olmayan qazilərə kömək elə. Bu da Kamal Həsənovun xoşuna gəlməyib və o mənə qarşı belə bir cəhbə formalaşdırıb və mənim işlə təmin olunmağımı axıracaq əngəlləyəcəyini hətta mənim qardaşım Şahin Şahverdiyevə belə demişdir. Yəni, təəssüf ki, bugün Azərbaycan dövlətində təyin olunan məmurlar şəxsi hissləri ilə idarəçiliyə aparırlar. Yəni, mənim orada məqsədim nə olub? Demişəm ki, şəhid ailələrinə və müalicəsini davam etdirə bilməyən qazilərimizə kömək ilə Şuşada bank dikməyə nə ehtiyac var? Bu da, yenə deyirəm, Kamal Həsənovun xoşuna gəlməyib və mənə qarşı belə aqressiv münasibət göstərdi. Mən Tapdıq Nəsirovun qəbulunda olduğum zaman o mənə bir dənə kitab astı, dedi, dövlət qulluğu haqqında əsasnamənin birinci maddəsində yazılıb ki, heç vaxt vətəndaşın dediyi ilə razılaşmayacaqsan. Vətəndaş deyirsə, bu problemin var, sən o problemin həllinə çalışmayacaqsan. Deyirsən, nə problem? Problem var, sən səhv görürsən, problem zad yoxdur. Ölkəmiz günü-gündən çiçəklərin abadlanır. Dedi, bax, sənin dövlət qulluqçusunun strategiyası bu olmalıdır. Heç vaxtı xalqla, vətəndaşla
problem həqiqətən də var deyib razılaşmayacaqsan. Vətəndaş xalq deyirsə bu problem var, deyirsən, sən səhv görürsən, nə problem var? Maşallah seçilən dövlətimizdir. Tapdıq Nəsirov bunu şəxsən mənə diktə elədi. Dedi, dövlət qulluğu haqda əsasnamənin birinci maddəsində belə təsdiq olunubdur. Mən artıq onda bir daha əmin oldum ki, niyə Azərbaycanımızda şikayətlər təmin olunmur? Şikayətlərə baxılmır. Yəni bu dövlət qulluğu haqqında əsasnamənin tələbidir ki, heç vaxtı problem var deyib razılaşmayacaqsan. Vətəndaş deyirsə problem var, sən deyirsən yox, heç bir problem yoxdur, sən səhv görürsən. Yəni dövlət qulluğu haqqında əsasnamənin birinci maddəsində bu qeyd olunubdur. Bunu mənə Tapdıq Nəsirov dedi və mənə irad bildirdi ki, sən Müdafiə Nazirliyi rəhbərliyinin törətdiyi o milli cinayəti niyə efirlərdə səsləndirirsən ki, burada o hərbi qulluqçularımıza işgəncə verilərək öldürülməsini qəsd etdi o açıqcasına. Dedim, bəli, o hadisə baş veribdi. O hadisəni törədənlər Müdafiə Nazirliyi rəhbərliyi və 1-ci və 2-ci Ordusu Korpus komandirlərinin vasitəsilə Azərbaycanımın qeyrətli oğlanlarına işgəncə verib ordu rəhbərliyi öz xəyanətlərini vətənpərvər igid oğlanların üstünə qoyublar. 1767 nəfərdən çox hərbi qulluqçuya işgəncə verilib. Zabitlər, gizlilər, maxillər zorlanıb, işgəncə edib öldürülüblər. Ki, Müdafiə Nazirliyinin xəyanətini onların zorla üstünə qoymağa cəhd ediblər. Azərbaycan ordusunun baş leytinantı kimi, ehtiyatlı olan baş leytinantı kimi bu cinayəti ifşa etməkdə mənim zabit kimi şərəfimin borcudur. Əgər mən o üzərindəki rütbəni layiqincə daşımışamsa, Müdafiə Nazirliyinin Azərbaycan ordusuna və xalqına qarşı törətdiyi bu iyrənc, şərəfsizcə törədilmiş cinayəti ifşa eləmək mənim borcumdur ki, orada Müdafiə Nazirliyi rəhbərliyi mənim Ali Baş Komandanımı da aldadıblar. Cənab Prezidentimizə yanlış məlumat veriblər, öz xəyanətlərini vətənin qeyrətli oğlanlarının üstünə yozublar, bunlar satıblar, bunlar düşmənə işləyiblər, bunlar Azərbaycan əsgərini düşmənə satıblar adlı məruzə eləyib Azərbaycan ordusuna işgəncə veriblər. Mənim Ali Baş Komandanımı aldadan, məruzəni səhv edən, öz xəyanətlərini Azərbaycan qeyrətli oğlanların üzərinə yıxmağa cəhd edən, onlara işgəncə verib, alçaldıb, qətlə yetirən Müdafiə Nazirliyi rəhbərliyini ifşa etmək mənim zabit şərəfimin borcudur. Yəni, faktiki ki, hal-hazırda mən yenə də işsizəm. Cicra başçısı mənə iş verməməkdə təkidlidir. Baxıram ki, heç bir nəticə yoxdur. Dəfələrlə şikayət məktubları yazmışam. Təəssüf ki, şikayət məktubları ölkə başçısına məruzə olunmur. Haqqında şikayət olunan quruma göndərilir. Mən dəfələrlə yazmışam ki, mən şikayət etdiyim instansiyaları yazmışam ki, mənim məktubumu oxuyub Ali Baş Komandanıma məruzə etməyən möhtərəm. Mən məktubumu prezidentimə məruzə edəsiz deyə yazıram. Mənim prezidentimə yazdığım məktubu isə haqqında şikayət etdiyim qurumlar oxuyur. Şikayət məktubunu araşdırılması üçün haqqında şikayət olunan quruma göndərmək ədalətin və ümidlərin öldürülməsi dövlətə inamsızlıq formalaşdırmaq cəhdidir. Və həmən qurumlar da baxır ki, onların haqqında prezidentimizə edilən şikayət məktubları onların özünə göndərilir araşdırması üçün və belə qənaətə gəlirlər ki, onların barəsində heç bir cəza tədbirinin görülməsi mümkün deyil. Cəzasızlıqdan daha da kükürəyən, bax belə qanunsuz qurumlar, belə icra hakimiyyətləri öz qanunsuzluqlarını daha da ciddiləşdirməyə meyil göstərirlər və beləcə xalqa zülm eləməkdə təkidli mövqe nümayiş etdirirlər. Və təəssüf ki, haqqında daha çox şikayət, ən çox şikayət olunan dövlət məmuru şərəf ordeninə təqdim olunur. Vəziyyətdən belə görünür ki, biz də icra başçımız Kamal Həsənovun başqa məmurlardan geri qalmaması üçün şərəf ordeninə
təqdim olunması üçün daha çox şikayət etməliyik ki, o da yazıqdır, hansısa məmurdan geri qalmalı deyil ki, o da şərəf ordeninə təqdim olunsun. Azı reallıqdır bu. Kimdən daha çox şikayət olunur, o adam şərəf ordeninə təqdim olunur. Biz də bütün gücümüzü və qüvvəmizi səfərbər eləyək, daha çox şikayət edək Kamal Həsənovdan, o da şərəf ordeninə layiq görülsün. Bizim rayonumuz kimdən, hansı rayonun əskikdir ki? Və bu cür. Təəssüf ki, bu cür, bu səhvkidir.